Sabunçu qəsəbəsi Bolmartla hardasa 400-500 metr məsafədə. Çox gözəl həyət bacası olan bir evimiz çıxıb satışa. Paket dam. Həyətinin metlağına qədər vurulub. Maşın daxil olur həyətinə. 3 sotdan çox həyət yanı sahəsi mövcuddur. Adlarını bağ hissəmiz təqdim edirəm hamısını, hörmətli izləyicilər. Geniş bir bağ hissəmiz, yerdən kürsüsü mövcuddur evimizin. Yəni həyət nə qədər də olsa da yenə də kürsümüz qalıb. Evin arxa hissəsini təqdim edirəm sizə. Arxa hissədə bu formada bir çənimiz yerləşir. Böyük bir yeraltı bağ. Hamam sanitar qovşağı evin arxa hissəsində yerləşir. Evin içərisində yoxdur, istəyən olarsa qarşı tərəfdə də tikə bilər. Yəni bugünkü gün bu formadadır. Kommunalların hər üçü qaydasında, sənəd bələdiyyədir. Keçdik evimizi daxil edir. Ümumilikdə 3 otaqdan ibarətdir. Şəxsi tikili evdir, özünə tikilmə. Kommunallar dediyim kimi hamısı qaydasındadır. Sənəd də bələdiyyədir. Növbəti bir otağımız. Nəzərinizə çatdırım ki, əşyalarla bir yerdə satılır. Əşyalı qiymətini təqdim edirik sizə. Buyurub əlaqə saxlaya bilərsiniz. Gördüyünüz əşyalar, kondisioner, paltar yuyan, xalidin hər biri qiymətə daxildir.